Artıq şimal qonşumuz olan Rusiya vətəndaşları ölkəmizin turizm potensialı ilə daha yaxından tanış olub, daha asan qaydalarla Azərbaycana səfər edə biləcəklər. Moskvada açılan Azərbaycan Turizm Bürosunun rəsim nümayəndəliyi məhz bu məqsədlər üçün fəaliyyətə başladı. Nümayəndəliyin açılış mərasiminə Azərbaycan Respublikasının Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Rusiyadakı fövqəldə və səlahiyyətli səfrimiz Rəhman Mustafayev, Rusiya Federasiyasının İqtisadi İnkişaf Nazirinin müavini Dimitri Vaxrukov və digər dövlət rəsmiləri, tanınmış iş adamı Emin Ağalarov, eləcə də Rusiya və Azərbaycanın turizm sahəsinin nümayəndələri qatıldı. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, nümayəndəliyin fəaliyyətə başlamasının iki tərəflə əməkdaşlığının inkişafında yeni mərhələnin təməli olduğunu və turizm əlaqələrini daha da gücləndirəcəyini qeyd etdi. Rusiya Federasiyasının bazarı əlbəttə ki, bu ənənəvi bazardır Azərbaycan üçün, eyni zamanda bizim üçün çox önəmlidir. Və neçə il Rusiyanın turistləri Azərbaycanda birinci yerdədir. Qısa məlumat sizə vermək istəyərdim. 9 ayın nəticələri var bizdə. 564 min Rusiya vətəndaşı Azərbaycana gəlib ziyarət edir. Əlbəttə ki, və bu ötən illə müqayisə götürsün, bu 18% artıq. Biz əminik ki, və biz bilirik, biz işləyirik üzərində, daha çox adamlar, insanlar Rusiyanın gəlsin Azərbaycana turizm məqsədində. Son aylar və illər ərzində turistlərin sayında artım davam edir. Bu, hələ son deyil. Mən çıxışımda Azərbaycanı top 5 ölkə siyahısına çıxarmağı təklif etdim. Bu, biraz fantaziyalı olsa da, Emin, Fuad, Cəlal kimi liderlərə baxdıqda bunun mümkün olduğunu görmək olar. Qeyd etmək istərdim ki, Azərbaycan və Rusiya arasında bu proses qarşılıqlıdır. Moskvalılar və Bakılılar arasında turistlərin sayında artım var. Bunun üçün biz hər şey etməyə hazırıq. Birlikdə tədbirlər təşkil etməyə, marketingin layihələrində iştirak etməyi də nəzərdən keçiririk. Moskva şəhəri hökumətinin xarici iqtisadi və beynəlxalq əlaqələr şöbəsi həmişə Bakılı həmkarlarımızın çağırışlarına cavab verir və biz müxtəlif sahələrdə əməkdaşlıq edirik. Bizim böyük planlarımız var. Ona görə də Azərbaycan Rusiyalılar üçün cəlb edici bir istiqamət olacaq. Vahid bir sistem, infrastruktur qurulub. Oteldə və ya evdə qalmağından asılı olmayaraq, turist 6 kilometrlik bütün infrastrukturdan istifadə edə bilər. Bura həm alış-veriş, həm restoran, həm sirk, həm konsert zalları, qış arenası daxildir. Biz həm figurlu konki sürməni, həm də xokkeyi inkişaf etdirmək istəyirik. Bunun üçün arenada inkişaf etdirilir. Tədbir çərçivəsində həmçinin iki ölkə arasında turizm sahəsində gələcək əməkdaşlığın perspektivlərinə dair fikir mübadiləsi aparıldı. Azərbaycanın işğaldan azad olunmuş ərazilərində turizm sahəsinin inkişafı və bu regionlara Rusiyadan turistlərin cəlb olması da müzakirə mövzusuna çevrildi. İndi bizdə burada suallar verilirdi. İşğaldan azad edilmiş ərazilərə səfərlər etmək niyyətləri var və s. Əlbəttə ki, biz çalışırıq ki, həmin ərazilərimiz Qarabağ və Şərqi Zəngəzur ərazisi də xarici turistlər üçün populyar bir destinasiya çevrilsin və əlbəttə ki, Rusiyalı turistlər üçün çevrilsin. Maraq göstərirlər ümumən bütün bizim turizm məhsullarımıza və turizm məkanlarımıza və biz bu marağı, belə deyək, nümayəndəliyin fəaliyyəti ilə daha çox stimullaşdırılmaq istəyərdik. Qeyd edək ki, 2024-cü ilin yanvar-sentyabr aylarında Azərbaycana Rusiyadan səfər edənlərin sayı ötən ilin eyni dövrü ilə müqayisədə 20%-ə yaxın artıb. Azərbaycanın Rusiyada turizm nümayəndəliyinin açılmasında əsas məqsəd Rusiya turizm sənayesi ilə əməkdaşlığı gücləndirmək, Azərbaycanın turizm potensialını və məhsullarını təbliğ etmək, habelə Rusiya bazarında informasiya və reklam fəaliyyətini genişləndirməkdir. Bundan başqa nümayəndəlik turizm şirkətləri və dövlət qurumları ilə münasibətləri formalaşdırmaq, marketing və media kampaniyalarını idarə etmək, eləcə də media ilə qarşılıqlı əlaqədə fəaliyyət göstərmək funksiyasını həyata keçirəcək. İqbal İlqaroğlu, Real Televiziyasının Rusiya Bürosu, Moskva.